Salam, axşamınız xeyir, hörmətli dinləyicilər. Bakı vaxtı ilə saat 20-di. Studiyada Yunis Orucov. Azərbaycan nədən danışdı? Proqramının növbəti buraxılışı ilə yenidən efirdəyik. Əziz dinləyicilər, xəbər verdiyimiz kimi dünya ordularının yeni reyting cədvəli açıqlanıb. Bu reytingdə Azərbaycan 145 ölkə arasında 57-ci yerdə qərarlaşıb. Bəs görəsən 2023-cü il Azərbaycan üçün hərbi baxımdan hansı yeniliklərlə əlamətlər olacaq? Bölgədə yeni eskalasiya riski var mı? Müvəqqəti ateşkəsin elan olunmasına baxmayaraq, Rusiya-Ukrayna müharibəsi davam edir. 2023-cü ildə bu müharibənin başa çatması ümidi var mı? Görəsən, yeni ildə Türkiyənin PKK, PYD, YPG ilə mübarizəsində hansı yeniliklər müşahidə olunacaq? Türkiyə-Suriya yaxınlaşması bu təhlükənin aradan qaldırılmasında həlledici ola bilərmi? Bu arada Laçın-Xankəndi yolunda vəziyyət olduğu kimi qalır. Azərbaycanlı ekofəallar 26 gündür fasiləsiz aksiya keçirir. Bugün bu mövzulara ətraflı müzakirə edəcək, amma əvvəlcə günün əsas xəbərlərinə nəzər salaq. Prezident İlham Əliyev Bakı KOB evinin açılışında iştirak edib. Sadəcə üçüncü olan Bakı KOB evi gün ərzində 5000 sahibkara xidmət göstərmək potensialına malikdir. Burada sahibkarlara 29 dövlət qurumu tərəfindən, 150-dən çox 20 özəl qurum tərəfindən isə 100-dən çox adda xidmətlər göstəriləcək. Sahibkarlar fəaliyyət üçün zəruri olan biznesin qeydiyyatı, lisensiya və icazələrinin alınması, biznes planının hazırlanması, güzəşli maliyyə vəsaitlərinə çıxış, vergi, gömrük, kommunal xidmətlərə qoşulma, bank, sığorta və digər məsələlərlə bağlı Bakı KOB evinə müraciət edə bilərlər. Bununla yanaşı Bakı KOB evində yaradılmış beynəlxalq ticarət, inkişaf və logistikanın zonasında gömrük və idxal ixrac əməliyyatları ilə bağlı geniş spektrli xidmətlər də təqdim ediləcək. Hazırda fəaliyyətdə olan Xaçmaz və Yevlax KOB evlərində indiyədək sahibkarlara 170 mindən çox xidmət göstərilib. Müdafiə Nazirliyinin aparatı nəzdində fəaliyyət göstərən veteran adlarının və müvafiq vəsiqələrinin verilməsi üzrə komissiya tərəfindən Vətən müharibəsi iştirakçılarından təqdim olunan 84.423 nəfərin adı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt sisteminə daxil edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə hazırda qeyd olunan komissiyanın üzvlərinin müvafiq qurumlarla birgə sistemə adları daxil edən vətəndaşlara müharibə veteranı vəsiqəsinin verilməsi prosesi Bakı şəhəri və respublikamızın digər bölgələrində mərhələli şəkildə həyata keçirilir. Qeyd edək ki, müharibə veteranı adının verilməsi təsdiq olunan və adları Zəfər Alt sisteminə daxil edilən vətəndaşlara prezidentin aylıq təqaüdünün təyin edilməsi və 2022-ci ilin yanvar ayının birindən hesablanaraq ödənilməsi təmin ediləcək. Türkiyə Prezident Rəcəb Tayyip Erdoğanın rəhbərliyi altında Rusiya-Ukrayna müharibəsinə dair sülh və sabitliyin bərqərar olması üçün səyləri davam etdirir. Bu barədə Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib, qeyd edib ki, Türkiyənin vasitəçiliyi ilə açılan dəhlizlə indiyədək 17 milyon tona yaxın taxıl Ukrayna limanlarından müxtəlif ölkələrə daşınıb. Stat, Moskvada Türkiyə, Rusiya və Suriya müdafiə nazirləri ilə kəşfiyyat təşkilatlarının rəhbərlərinin üç tərəfli görüşü zamanı açıq şəkildə öz mövqeyimizi ortaya qoyduq. Terrorla mübarizədə heç bir güzəştə getməyəcəyimizi dedik. Statın sonu, bu sözləri də Hulusi Akar deyib və vurgulayıb ki, Türkiyənin məqsədi Suriya və İraqın şimalında terrora son qoymaqdır. O qeyd edib ki, qonşu ölkələr bunu özləri edə bilmədiyi halda Türkiyə sərhədlərinin təhlükəsizliyini təmin etmək üçün antiterror əməliyyatlarını keçirməyə məcburdur. Bu arada Türkiyə Ermənistana hava yolu ilə birbaşa yükdaşımalar üçün məhdudiyyəti aradan qaldırması barədə məlumatlandırıb. Bu barədə məlumat Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən verilib. Qeyd edək ki, hava yolu ilə yükdaşımaların bərpası iyulda ilk ölkənin xüsusi nümayəndələrinin görüşündə əldə olunmuş razılaşmalardan biridir. Biz üçüncü ölkə vətəndaşlarının iki ölkənin quru sərhədlərini keçməklə bağlı razılaşmanın da yaxın zamanlarda icra olunacağını gözləyirik deyə məlumatda bildirilib. İşğaldan azad olunmuş ərazilərdə yataqlarımızın qanunsuz istismarı və ekologiyamızın pozulması istiqamətində hər hansısa bir irəliləyiş yoxdur. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə ilin yekunlarına həsr olunmuş mətbuat konfransında deyib. O qeyd edib ki, bunun üçün ictimai fəallar tərəfindən aksiya keçirilir və aksiyaçıların tələbləri çox normaldır. Onlar həmin ərazidə monitorinqlərə razılıq verilməsini tələb edirlər. Hikmət Əlizadə ölkə ərazisində yaşıllıqların
kırılmasının karşısında alınması için qanunvericiliğin sertleştirilmesine ihtiyacın olduğunu deyib. O ağacların qanunsuz kesilmesine göre cezaların artırılması ile bağlı layihanın təqdim olunduğunu, yaxın aylarda layihanın kabul edilmesinin gözlənildiğini dikkate çatdırıb. Yeni layihədə cərimələrin 4-5 dəfə artırılması nəzərdə tutulub, bu qərarın qüvvəyə minməsi ilə Bakı ərazisində vəzifəli şəxslər üçün 18-20 diametrində ağacın kəsilməsi cinayət məsuliyyəti yaradacaq. Hüquqi şəxslər üçün isə 8-12 diametrdə ağacın kəsilməsi cinayət məsuliyyəti yaradacaq və hətta həbs cəzası da verilə bilər. Əziz dinləyicilər, xəbərləri təqdim etdik. Bu arada xatırladım ki, bizi hazırda canlı yayımda CBC FM Azərbaycanın Facebook səhifəsindən də izləyə bilərsiniz. Bugün bir qədər əvvəl qeyd etdiyim mövzunu müzakirə etmək üçün qonaqlarımız da var. Qonaqlarımızdan biri Alparslan İmanqulu indi bizə telefonla bağlanıb. Axşamınız xeyir, Alparslan bəy. Axşamınız xeyir olsun. Dünən Dünya ordularının yeni reyting cədvəli açıqlandı və Azərbaycan 145 ölkə arasında 57-ci yerdə qərarlaşıb. Sizin bu reytinglə bağlı təəssüratlarınız nədən ibarətdir? Bu Global Fire Forward reytinglərinə görə Azərbaycanın bu belə bir yerdə məşhurlaşması olması bu ciddi bir dəyərdir, önəmlidir. Çünki orada bir çox əmsallar özəksindadır. Orada, o Azərbaycan ordusunun ateş gücü, oradakı personel, insan gücü və Azərbaycanın orduya ayırdığı büdcə və büdcədən başqa ölkənin ümumi iqtisadi gücü və ümumi olaraq iqtisadi dəstək sayəsində müharibətə nəticə əldə edə bilmə qabiliyyəti. Bunlar hamısı yer aldığına görə bu ciddi bir reytingdir. Bu bir növü sadəcə Azərbaycanın ordusu deyil, Azərbaycan onun olaraq çədlərdə yerli. Azərbaycan kimi bir dövlətin, yəni ki, belə bir yerdə olması bu ciddi bir maliyyədir. Sizcə necə düşünürsünüz? Bu reyting müəyyənləşdirilərkən ölkələrin ümumi potensialını nəzərə alaraq bu sualı verirəm. Əsasən hansı parametrlər əsas götürülür? Demək ki, burada ümumi olaraq döyüşçü gücü əsas götürülür. İnsan gücü olarak ne kadar dövüşe cəlb ola bilər. Burada əsas ve ehtiyat olarak ayrılmaqdadır. Bundan sonra bu dövüşçü gücünün ateş kabiliyyəti. Ateş kabiliyyətində burada buna aiddir. Elde olan təyyarələr, tanklar, odlu silahlar, müxtəlif texnoloji vasitələr bunların təsiri. Bundan əlavə olarak da bir də ordu ordunun inkişafı üçün, silahlılık üçün ayrılan büdcə. Bunlar əsas təsir edici amillərdir. Sizcə vətən müharibəsindəki qələbə Azərbaycanın bu reytinginə təsir edib, yoxsa necə? Vətən müharibəsindəki qələbə təbii ki, orada təsir edir. Vətən müharibəsindən sonra 2 il ərzində Azərbaycan xüsusən də burada öz belə deyim, ateş gücünün məsələyədə olduğunu, real nəticələrlə ortaya qoya bildiyim. Vatan müharibəsinə qədər olan nəticələr bir növü virtual görünsə də artıq real təsdiqini tapırıq. Xüsusən də burada düşmən, Qafqazdakı düşmən qüvvələrlə mübahisəsi nəzərə alınsa və bu iki rəzində Azərbaycanın ateş gücü, Azərbaycanın ehtiyat döyüşçü gücü bunların da nəzərə alınmasına saysaq da ciddi bir, önəmli bir parametrlər ortaya qoymuşdur. Sonuncu sualımı verəcəm sizə. Görəsən 2023-cü il Azərbaycan üçün hərbi baxımdan hansı yeniliklərlə əlamətlər olacaq? Bölgədə yeni eskalasiya riski var mı? 2023-cü ildə Azərbaycanın olduğu alaqda mövcud coğrafiya, coğrafiya edicidən siyasi vəziyyət, bu vəziyyətlə əlaqədar olduğunu çox etkiləsi gərəkdir. Ən azından Ali Başkanlığının seviyyəsində strateji tapşırıqlar, strateji tapşırıqlardan olduğu haline anası istikamette koyulmuş tapşırıqlar var. Bunlar önemlidir. Ve buna göre de ben düşünüyorum ki olduğuya, yani silahlı görevimizin her bir silahdan kurumuna çok önemli ciddi tapşırıqlar koyulur. Bunu 2023 yılda elde edebilmiş olmak özellikle yüksek bir gösterici sayılardır.
Çok teşekkür edeceğim programımıza koşulduğunuz için. Bir daha hatırladım ki bizimle birbaşa telefon bağlantısında hərbi ekspert Alparslan İmamqulu idi. İndi isə studiyamıza qayıtdıq və studiyamızdakı qonağımız politolog Tural İsmailovdur. Tural müəllim, axşamınız xeyir olsun. Necə düşünürsünüz? 2023-cü ildən nə gözləmək olar? Bu il Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması ilə bağlı biz daha çox hansı prosesləri müşahidə edəcəyik? Təşəkkür edirəm Yunus bəy, mən də sizi və dinləyicilərimizi salamlayıram və geri gəlmişkən arxada qalsa da hər kəsin yeni ilini təbrik edirəm. 2023-cü ildə bizim qarşımızda böyük hədəflər var. Əvvəla nəzərə almaq lazımdır ki, 2023-cü il Azərbaycanda Heydər Əliyev ili elan edilibdir və bu il çərçivəsində mən hesab edirəm ki, kifayət qədər önəmli tədbirlərə həm paytaxt Bakı, həm də işğaldan azad edilmiş bölgələrimiz, xüsusən Şuşa şəhəri ev sahibliyi edəcək və 2023-cü ildə əlbəttə ki, Qarabağdakı quruculuq prosesinin daha da geniş vüsət alması, həmçinin cənab prezidentin yeni ildə Azərbaycan xalqına müraciətində verdiyi çox önəmli bir mesaj var idi ki, Laçından olan məcburi köçkünlərimizin bu il geri qayıdışı mərhələsindən başlanacağı gözlənilir. Eyni zamanda bugün sevindirici bir xəbər də aldıq ki, artıq Tərtərin işğaldan azad edilən Talış kəndində demək olar ki, bir çox işlər yekunlaşmaq üzrədir və yəqin ki, oradan olan məcburi köçkünlərimizin də qayıdışı prosesi önümüzdəki 2023-cü ildə baş verəcək. Həmçinin bu il çərçivəsində mən hesab eləyirəm ki, Azərbaycanın inteqrasiya olunduğu beynəlxalq təşkilatlarda mühüm qərarların qəbul ediləcəyini düşünürəm. Artıq yeni ilin ilk günlərində bilirsiniz ki, dünən Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi Beynəlxalq Haqq Ədalət Məhkəməsinə bir müraciət ünvanladı. İlk müraciəti sentyabr ayında ünvanlamışdı Azərbaycan tərəfi. Hesab eləyirəm ki, nə qədər biz beynəlxalq hüququn ədalətsizliyi və bu ədalətsizliyin 30 il ərzində təzahür edən formaları ilə üz-üzə qalsaq da, bütün beynəlxalq hüquqi və siyasi kularlarda bütün vasitələrdən istifadə etməliyik. Yəni, bu hələ başlanğıcısı 2023-cü ilin əvvəldə hesab edirəm ki, qarşıdakı aylarda Azərbaycan bunun anonsunu da verib ki, Ermənistanın Azərbaycan xalqını və Azərbaycan dövlətinə qarşı həyata keçirdiyi çox vektorlu cinayət hadisələrinin hamısı ilə bağlı müxtəlif platformalara öz şikayətlərini ünvanlayacaq. Eyni zamanda cənab prezidentin yeni illə bağlı Azərbaycan xalqına müraciətində Zəngəzur dəhlizinin açılmağı ilə bağlı belə deyək də verdiyi müjdə var idi və artıq bununla bağlı bilirsiniz ki, Azərbaycan tərəfi müxtəlif işlərə başlayıb da İranla müəyyən razılaşmalar var bəzi bəndlərlə bağlı. Siz bu razılaşmalar deyəndə nəyi nəzərdə tutursunuz? Yəni bilirsiniz ki, Tehran memorandumu Azərbaycanla İran arasında ötən il imzalanmış ən önəmli belə deyək də siyasi layihələrdən biri idi və bu yaxınlarda da elan olundu ki, artıq İranla Azərbaycanın digər bölgələrindən Naxçıvana quru keçidin açılmağı ilə bağlı müəyyən razılıqlar əldə olunub, amma təəssüf ki, danışıqların və ümumiyyətlə razılaşmada hansı maddələrin, bəndlərin yer almağı, təfərrüatlar hələ ki geniş şəkildə açıqlanmayıb. Eyni zamanda cənab prezidentin həm sonuncu mesajında, həm də ondan əvvəl dəfələrlə vurğuladığı önəmli bir nüans var idi ki, Ermənistan istəsə də istəməsə də Zəngəzur dəhlizi açılacaq və Zəngəzur dəhlizinin 2023-cü ildə reallaşmaq potensialı və imkanı çox böyükdür və mən hesab eləyirəm ki, bu kontekstdə Azərbaycan 2023-cü ildə daha çox regional deyil də qlobal siyasi əhəmiyyətə malik olan layihələrin yenə mərkəzində dayanacaq və hətta bu ilin belə deyək də, mən hesab eləyirəm ki, ən əlamətdar siyasi hadisələrindən biri də həm də bilirsiniz ki, İsrailin Avrasiya üzrə diplomatlarının Bakı şəhərində ayın 16-18-i bu ayın yanvar ayının 16-18-də görüşləri var. Yəni, ölkəmiz bir daha bütün beynəlxalq görüşlərin əsas mərkəzlərindən birinə çevrilir. Daha əvvəl bilirsiniz ki, dəfələrlə Rusiya Silahlı Qüvvələrinin baş qərargahı ilə NATO komandanlığı arasındakı görüşlərdə Bakı neytral bir ərazi kimi ev sahibliyi etmişdi və indi artıq 2023-cü ilin əvvəlində, baxın, bu sadə bir hadisə deyil, İsrail kimi dünyanın ən önəmli və nüfuzlu ölkələrindən birinin bütün Avrasiya regionu üzrə siyasi xadimlərinin, diplomatlarının görüşünün Bakıda keçirilməyi bizim ölkəmizin hansı siyasi çəkiyə və əhəmiyyətə malik olduğunu göstərir. Eyni zamanda cənab prezidentin ötən il Türk Dövlətləri Təşkilatının iclaslarında gələn il üçün belə deyək də, bir növ proqnozlaşdırdığı hadisələrdən biri həm də Türk Dövlətləri Təşkilatının daha çox koordinasiya edilməsi və təkcə müdafiə sənayesi deyil, həm də hərbi anlamda Azərbaycan-Türkiyə birliyi kontekstində bütün Türk Dövlətləri Təşkilatının vahid hərbi strukturunun formalaşma mərhələsi önəmli hadisələrdən biridir və hesab edirəm ki, 2023-cü ildə artıq biz bununla bağlı da ilkin rüşeymləri görəcəyik. Həmçinin ölkəmizin qoşulmama hərəkatına sədrliyi davam eləyir. Eyni zamanda Azərbaycan bilirsiniz ki, gələn
yani önümüzdeki 2023 yılda çok önemli lahiyelerin icrasını genişlendirecek. Bizim ötən il Avropa Komissiyası ile imzaladığımız saziş, eyni zamanda Cənab Prezidentin ilin sonuna doğru Mərkəzi ve Şərqi Avropa ölkələrinə etdiyi səfərlər nəticəsində əldə edilən razılaşmalar ve Azərbaycanın özellikle Cənub Şərqi Avropanın, daha sonra isə bütövlükdə Avropa məkanının enerji təhlükəsizliyində ixrac etdiyi enerji məhsullarının həcmini 2 dəfəyə qədər artırması ve həmçinin ölkəmizin, baxın, təkcə Türk dünyası Avropaya ve qoşulmama hərəkatı nəzdində Venezuela'ya qədər uzanan böyük bir coğrafi xəttdəki siyasi nüfuzu bir kənara, bilirsiniz ki, bizim Səudiyyə Ərəbistanı ve Birləşmiş Ərəb Əmirlikləri kimi Ərəb dünyasının çox önəmli iqtisadi gücə malik olan ölkələri ilə əlaqələrimiz çox güclüdür. Ötən il Birləşmiş Ərəb Əmirliklərindən investorların Azərbaycana səfərləri oldu. Səudiyyə Ərəbistanının önəmli iqtisadi rəsmilərinin ölkəmizə səfərləri oldu və mən hesab edirəm ki, Azərbaycanın həm enerji məhsulları, həm də bərpa olunan enerji məhsullarında potensialı təkcə qərb üçün deyil, həm də bütün müsəlman dünyası üçün kifayət qədər böyük marağa malikdir və bilirsiniz ki, ötən il Cənab Prezident də Ərəb Dövlətlər Liqasının iclaslarına da dəvət edilmişdi, orada da iştirak elədi və çox önəmli mesajlar verdi. Yəni bütövlükdə Heydər Əliyev ilə Azərbaycanın xarici siyasət baxımından və dünyadakı siyasi proseslərdə mərkəz halına gəlmək prosesi baxımından böyük əhəmiyyətə malik olacaq və eyni zamanda Azərbaycanın qlobal məkanda siyasi çəkisinin artmağı ilə yanaşı biz Qarabağdakı quruculuq və oraya məcburi köçkünlərimizin qayıdışı prosesini də yəni paralel şəkildə müşahidə edəcəyik. Amma siz qeyd etdiniz ki, Azərbaycan 2023-cü ildə əvvəlki dövrdə olduğu kimi çox vektorlu xarici siyasət yürüdəcək. Mən bu mənada sizlə bir məsələyə münasibət öyrənmək istəyirdim. Bir müddət bundan əvvəl İran Azərbaycandakı səfiri öz Twitter hesabında prezidentin köməkçisi, xarici siyasət məsələləri şöbəsinin müdürü Hikmət Hacıyevlə fotosunu paylaşdı və daha sonra biz səfiri bir neçə gündən sonra öz ölkəsində Tehranda Xarici İşlər Nazirliyinin görüşünü izlədik. Sizcə bu addımlar İran-Azərbaycan münasibətlərində hansısa yumşalmalara xidmət edən tədbirlər kimi biz bunları qəbul edə bilərikmi? Əvvəla nəzərə alaq ki, Yunis Bay dinləyicilərimiz də yaxşı xatırlayır ki, özəlliklə ötən 2022-ci ildə Azərbaycan-İran münasibətləri əvvəlki dövrlərə nisbətdə bəlkə də özündən gərgin dövrünə qədəm qoydu və təbii ki, bunun da birbaşa günahkarı yenə İran İslam Respublikası idi və İranın Bakıdakı səfiri Seyid Abbas Musəvi ilə hörmətli Hikmət müəllimin bir deyil dəfələrlə görüşləri oldu və bunların bir çoxu İran səfirinin istəkləri üzərinə baş vermişdi. Yəni Azərbaycan İranla münasibətlərinin inkişafı üçün bütün potensialını ortaya qoyub. Yəni Aşqabaddakı İqtisadi Əməkdaşlıq Təşkilatının zirvə görüşündə İrana iqtisadi töhfələr verən önəmli bir sazişə biz razılıq verdiyi, daha sonra az öncə də bəhs etdiyim Tehran memorandumu, eyni zamanda Azərbaycan prezidenti tərəfindən irəli sürülən 3+3 amma faktiki olaraq 3+2 şəklində davam edən əməkdaşlıq, regional əməkdaşlıq platformu İran üçün də mühüm töhfələr vəd edir və həmçinin Azərbaycanın İrandan bir çox sahələr üzrə müəyyən əməkdaşlıqları mövcuddur. Eyni zamanda bilirsiniz ki, bu yaxınlarda İran, Azərbaycan və Türkiyə nəqliyyat sahəsində məsul olan şəxslərinin də üçtərəfli görüşü keçirilib. Astara Rəş dəmir yolu xətti və bütövlükdə o şimal-cənub dəhlizi dediyimiz kommunikasiya layihəsinin reallaşmasında da Azərbaycan və İranın ortaq potensialı mövcuddur. Yəni ölkəmiz İranla istər iqtisadi, istər siyasi mənada daim yoldaşlıq, səmimi qonşuluq münasibətlərinə önəm verir. Amma çox maraqlı məsələdir ki, İran Bakıdakı səfiri Cənab Prezidentin köməkçisi Hikmət Hacıyevlə görüşür. Görüşdükdən sonra təbii ki, o indi bir diplomat olaraq gedib öz ölkəsinin xarici işlər naziri ilə müəyyən məsələləri müzakirə edə bilər. Özəlliklə 2023-cü ildə əgər İran Azərbaycanla münasibətlərdə ötən ildəki o gərginliyi arxadan qoymaq istəyirsə, o Bakıdakı səfirlə bu məsləhətləşmələri aparmalı çox önəmlidir. Və həm də Yunus bəy biz bilirik ki, diplomatiyanın qızıl qaydası olmasa da nüanslarından biri həm də ondan ibarətdir ki, iki ölkə arasındakı münasibətlərin inkişaf tendensiyası həm də həmin ölkənin o diplomatik elçiliyinin əməkdaşlarının fəaliyyətindən də asılı olan bir məsələdir. Yəni elə ölkələr var ki, onlar arasında münasibətlər ümumiyyətlə çox soyuq və yaxud da çox kəskin olub, amma həmin ölkələrin səfirləri, konsulları o qədər fəal olublar ki, iki ölkə arasındakı bəli, peşəkar davranıblar. Ona görə mən hesab eləyirəm ki, daha əvvəl İranın Xarici İşlər Nazirliyində mətbuat sözçüsü kimi işləmiş Seyid Abbas Musəvinin Azərbaycanda səfir kimi fəaliyyətini daha qənaətbəxş olması üçün
üçün. Onun ən azından öz ölkəsindəki hərbi, dini liderləri müəyyən qədər Azərbaycana qarşı ritorikalarında yumşalmalara getməyə məcbur etməsi lazımdır. Necə olur ki, buradan Seyid Abbas Musəvi Azərbaycanla bağlı pozitiv mesajlar verir, amma bilirik ki, dünən yox, ondan qabaqçı günü İranın rəsmi dairələrinə bağlı media kanalları az yaşlı uşaqları yenə özlərinin çirkin oyunlarına alət edərək Xudafərin körpüsündə mənasız bir mesaj verir. Bəyən bu adamların 2 dəqiqədən bir ay Siyonizm, ay İsrail, hər kəsə bəllidir ki, bu bəhanədən başqa bir şey deyil. İran da yaxşı başa düşür ki, Azərbaycan nəinki İrana qarşı, ümumiyyətən hansısa bir qonşusuna qarşı tarix boyu heç olur öz ərazisindən üçüncü ölkələrin istifadə etməsinə icazə verməyibdir. Sadəcə olaraq güclənən Azərbaycan faktorundan İran da öz belə deyək də regional əməkdaşlıq konturlarından özünə müsbət nəticələr çıxarmaq yerinə Azərbaycanın inkişaf tendensiyalarını qızıqla qarşılayır və buna görə də mütləq şəkildə cəmiyyətin beynində o ideoloji boşluğu doldurmaq üçün bir xarici düşmən obrazı yaradır. Bu xarici düşmən obrazı da nədir? Tarix boyu İsrail və Siyonizm adlı bir uydurma mif yaradıblar və xalqa da Azərbaycanı gözdən salmaq üçün bu təbliğatı aparırlar ki, Azərbaycan Siyonizmi İrana qarşı tətikləyir və s. Bunlar hamısı boş bleflərdir. İran Azərbaycana qarşı münasibətlərdə ən səmimi addım atmaq istəyirsə, bunun məsələn çox sadə bir misal çəkə bilərəm sizə. Azərbaycanın sekulyar dövlət modelinə və konstitusiya quruluşuna qarşı sosial media platformaları üzərindən Tehrandan və müxtəlif İran şəhərlərindən çağırışlar edən, məsələn, ən azından 2 nəfərin adını mən çəkə bilərəm. Tohid İbrahimbəyli, Orxan Məmmədov. Azərbaycan hüquq-mühafizə orqanları bu adamlar haqqında cinayət işi qaldırıb. Hüseyniyun təşkilatı radikal ekstremist terror təşkilatıdır. Necə ki bu gün Azərbaycan öz ərazisində İran əleyhinə hansı ekstremist təşkilatların nümayəndələrinin fəaliyyətinə və İran əleyhinə çağırışlarına şərait yaratmır. İran da əgər mehriban qonşuluq siyasətində səhmi edirsə, bəli, heç olmasa ilk növbədə həmin adamları Azərbaycan hüquq-mühafizə orqanlarına təhvil verməlidir. Bizim digər qonşumuz, qardaş ölkə Türkiyədə də maraqlı hadisələr gözlənilir. Bu il Türkiyədə seçki edilir, prezident seçkilərini hazırlaşır Türk xalqı. Amma hələ də Türkiyənin terrorla hədələnməsi prosesi davam edir. Çox təəssüf ki. Siz yeni ildə Türkiyənin PKK, PYD, YPG ilə mübarizəsində hansı yenilikləri müşahidə etmək proqnozunu verə bilərsiniz? Sizcə Türkiyə-Suriyaya yaxınlaşması bu təhlükənin aradan qaldırılmasında həlledici rol oynaya bilər mi? Əvvəla Yunus bəy, nəzərə almaq lazımdır ki, 2023-cü ildə Türkiyəyə qarşı çox ciddi təhdidlər olacaq. Çünki açıq etiraf etmək lazımdır ki, Prezident Rəcəb Tayyip Erdoğanın iqtidarda olduğu dövrdə Türkiyə kifayət qədər önəmli qlobal siyasi təsirə malik olan ölkələrdən biri halına gəlibdir. Türk ordusunun bugün NATO standartlarında ən yüksək səviyyəyə çatması, bugün Türk müdafiə sənayesi məhsullarının bütün dünyanın gündəminə təşkil edən önəmli hərbi vasitələrdən biri halına gəlməsi və Türkiyənin bugün artıq bayraqdarlardan sonra Akıncı, Qızıl Elma kimi belə deyək də yeni texnologiyalar üzərində işləməyi Türkiyə dünən açıqlanan dünya ordularının reyting cədvəlində 11-ci yerdədir. Əlbəttə bu kifayət qədər önəmli nəticədir. Baxın, bütün dünya üzrə Türkiyənin hərbi potensialının 11-ci yerdə olması və əlbəttə ki bizim də strateji müttəfiqliyimiz və qardaşlığımız baxımından hesab edirəm ki, bizim üçün də Türkiyənin bu nəticəsi kifayət qədər qürur verəcədir və həm də biz ona adi bir siyahı kimi baxmamalıyıq. Verilişin əvvəlində hörmətli Alparslan bəy də çox gözəl vuruladı ki, global firepower kifayət qədər hörmət edilən və bütün dünyadakı hərbi strukturların ən çox istinad etdiyi önəmli hesabatları hazırlayan yeganə belə deyək də səhih və real analitik mərkəzlərdən biri hesab edilir. Baxımdan bu Azərbaycana qarşı düşmənçilik fəaliyyəti göstərən qüvvələrə də həm də bir mesajdır ki, Şuşa bəyannaməsi ilə Azərbaycanın strateji müttəfiq olan bir ölkə bugün öz ordusunun gücünə görə dünyada 11-ci sıradadır. Yəni, ordu baxımından deyil, siyasi baxımından da bugün Türkiyə yaxın şərqdədir, bugün Türkiyə Afrikadadır, bugün Türkiyə dünyanın müxtəlif coğrafyalarındakı siyasi kataklizmlərin və bütün dünyanı təsir edə biləcək qlobal problemlərin həllində açar ölkədir. Cənab Rəcəb Tayyip Erdoğan Rusiya-Ukrayna müharibəsi nəticəsində bütün hamımızı gözləyən o taxıl böhranının qarşısını alan
en önemli liderdi. Ona göre de bilirsiniz ki Pakistan Senatının rehberliği Cenab-ı Recep Tayyip Erdoğan'ın namzettiğinin Nobel Sülh Mükafatına təqdim edibler ve eğer hakikaten bu sülh mükafatı siyasi olmasaydı ki ben bir mənalı şekilde Nobel'in siyasi bir mükafat olduğuna inanırım. Mən hesab edirəm ki sonuncu baxın bu ilin sonlarına doğru taxıl böhranının həllində oynadığı rola göre ve bundan sonra da bilirsiniz ki bir neçə gündür Recep Tayyip Erdoğan həm Vladimir Putin ile həm Vladimir Zelenski ile telefon danışıqları aparıbdı. Yani bu roluna göre bir mənalı şekilde Nobel sülh mükafatını almalıydı. Yani ona göre Türkiye'nin belə bir liderliyə yüksəlməsi və belə gərgin bir dünya siyasi hərbi gündəmində Türkiyədə prezident seçkilərinin keçirilməyi beynəlxalq gücləri ciddi narahat edir. Türkiyəyə qarşı bugün təkcə PKK təhdidi yoxdur, FETÖ təhdidi hələ də davam edir. ABŞ-da və müxtəlif ölkələrdə Pensilvaniyadan idarə olunan radikal ekstremist Fətullahçı təşkilatlar Türkiyədə Rəcəb Tayyip Erdoğanın hakimiyyətdən getməyini, Türkiyəni qarışdırmağı hədəf qoyublar. Özəlliklə 15 Temmuz darbəsi dedikləri o xain hücumdan sonra yeni ssenarilər üzərində işləyirlər. Həmçinin bugün PKK'ya qarşı Türkiyənin son özəlliklə 6-7 ildə apardığı böyük mübarizədən sonra PKK'nın demək olar ki sıralarının darmadağın edilməsi ortadadır və təkcə PKK deyil, baxın Türkiyə dini təşkilatların da həmişə təhdidləri ilə üz-üzə qalıbdır. IŞİD'in Türkiyədə terror aktarı olub və bugün Türkiyə IŞİD'ə qarşı aparılan mübarizədə özəlliklə Türkiyə ərazisindən IŞİD'in başqa coğrafyalara yayılmağının qarşısını alıb və təkcə radikal dini ekstremist təşkilatlar və yaxud da PKK milliyyətçi təşkilatlar deyil, radikal solçu təşkilatlar Türkiyəyə qarşı çox ciddi təhdidlər yaratmışdılar. Bilirik ki, dəfələrlə DHKPC adlı terror təşkilatının böyük terror aktarı olubdur və bugün Türkiyə demək olar ki, DHKPC-nin bütün sıralarını darmadağın edib. Yenə radikal solçu, terrorçu təşkilat olan MLKPC-nin də bütün sıraları dağıdılıb, onların bir çox artıq PKK-çılarla birlikdə xain Yunanistanın Lavrion kampında təlimlər keçirlər və yeri gəlmişdən dünən Türkiyə mitini keçirdiyi uğurlu əməliyyatlar nəticəsində yenə həmin o MLKPC-nin ən üst səviyyəli belə deyək də terrorçularından biri məhv edilib. Yəni Türkiyə terrorun bütün növlərinə qarşı mübarizədə böyük nailiyyətlər əldə edibdir. 2023-cü ildə Türkiyəyə qarşı terror kartından yenə istifadə etməyə çalışacaqlar, amma bugün Türkiyənin özəlliklə Suriya ilə danışıqları yenidən bərpa etməsi, masa arxasına oturması, Misirlə münasibətlərini yaxşılaşdırmağı fonunda mən hesab eləyirəm ki, bu danışıqlar prosesini sabotaj etmək üçün ölkələr arası hansısa terror və diversiya hərəkətləri də qəsdən törədilə bilər, amma Türkiyə güclü dövlətçiliyə malikdir və mən hesab edirəm ki, bütün təxribatlara baxmayaraq və ümumilikdə biz həm də tədqiqatçıyıq. Apardığımız analizlər, tədqiqatlar Türkiyədə müxtəlif güvənilir sosioloji tədqiqat mərkəzlərinin ilkin sorğu nəticələrinə təhlil etdikdə mən belə nəticəyə gəlirəm ki, bəlkə də çox böyük fərqlə olmaya bilər, amma yenə də AKP və MHP ittifaqı olan Cumhur İttifaqı 2023-cü ildə Türkiyə seçkilərindən qalib gələcək. Elə Azərbaycan xalqının arzusu budur və mən siz bayaq Rusiya-Ukrayna müharibəsində ümumiyyətlə bu iki ölkə arasında Cənab Erdoğan'ın oynadığı roldan danışdınız. Bu mənada mən sizdən soruşmaq istəyirdim ki, 2023-cü ildə Türkiyənin Rusiya-Ukrayna müharibəsinin dayandırılması ilə bağlı rolunu siz necə görürsünüz? Ümumiyyətlə buna dair həm dünyada, həm də sizin öz şəxsi qənaətinizdə bir proqnoz var mı? Baxın, Yunis bəy, indi dünyada bir çox analitiklər özəlliklə Erdoğanın bu taxıl böhranını həll etməyindən sonra Türkiyənin bir mənalı şəkildə bu məsələdə kilid ölkə olduğunu vurğulayıblar, amma təvazökarlıqdan uzaq olsa da hələ ötən ilin fevral ayında bu müharibə təzə başlayanda mən şərhlərimdə qeyd edirdim ki, bugünkü dünya geopolitikasının analizləri nəticəsində bu qənaətə gəlmək olar ki, hətta o vaxt mənim bu şərhimi qəribsiyənlər də olmuşdu. Türkiyə Rusiya-Ukrayna müharibəsinin dayanmasında əsas rol oynayacaq. Onda hər kəs deyirdi ki, yox nə Türkiyə burada artıq aləm dəyişir, 3-cü dünya müharibəsi baş verir, Rusiya müharibəyə başlamayacaq, bu göstərişdir, bir həftəyə bitəcək, burada Türkiyə ümumiyyətlə yer yoxdur, amma zaman göstərdi ki, geopolitik proseslərin rasional təhlili həqiqətən doğru nəticələr əldə etməyə köməklik göstərir. Və həqiqətən də mənim o şərhlərim özünü doğrultmağa başlayır. Türkiyə artıq onsuz da birmənalı şəkildə Rusiya ilə Ukrayna arasında münasibətlərin yaxşılaşmağında əsas kilid ölkələrdən biridir. Mən hətta dünən Putinin Milad bayramı münasibəti ilə Ukraynaya təklif etdiyi müvəqqəti atəşkəslə bağlı çağırışın da elə belə olmadığını hesab edirəm. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın Putinlə danışığından sonra
Putin'in belə bir açıqlama verməyi burada Türkiyə prezidentinin rolunu xüsusi göstərir. Daha əvvəl taxıl böhranından əvvəl də cənab Rəcəb Tayyip Erdoğan'ın moderatorluğu ilə Rusiya və Ukrayna təmsilçiləri arasında müxtəlif görüşlər həyata keçirilib. Hətta İstanbul, Ankara, İzmir fərqi yoxdur. Hansısa bir Türkiyə şəhəri və yaxud da hətta Bakı belə Rusiya ilə Ukrayna liderlərinin və yaxud da ki rəhbərliklərinin növbəti görüş platformalarından biri halına gələ bilər. Bugün Türkiyənin oynadığı siyasi rol, Bakının isə bugünə qədər və 2023-cü ildə beynəlxalq səviyyəli danışıqlarda neytral şəhər statusunda hörməti və nüfuzu bu prosesdə Türkiyənin və daha sonra isə Azərbaycanın bir rol oynayacağını söyləməyimizə əsas verir. Və mən sizi tam əmin edirəm ki, 2023-cü ildə Rusiya-Ukrayna danışıqlarının əsas kilid ölkəsi Türkiyə olacaq. Çünki Türkiyə digər NATO üzvlərindən fərqli olaraq bir mənalı şəkildə Rusiyanı lənətləmir, Rusiya ilə heç bir münasibəti kəsmir, baxmayaraq ki, bugün Rusiya aqressiv siyasəti ilə bütün dünyaya təhdid formalaşdırır, amma Türkiyənin bugün Rusiya ilə müəyyən məsələlərdə məcburi siyasi müttəfiqliyi həm də mövcuddur. Ona görə mən hesab eləyirəm ki, bugün Türkiyənin dünya siyasətində oynadığı rol, Rusiya ilə münasibətləri, bugün Türkiyə Rusiyadan daha çox öz müttəfiq olan NATO üzvləri tərəfindən haqsızlığa məruz qalır. Ona görə 2023-cü il Türkiyə, Rusiya, Ukrayna münasibətlərinin sonrakı davamında vacib ölkələrdən biri olacaq və hətta indi mən bilmirəm, məncə bu görüş 2023-cü ildə gerçəkləşməyəcək, çünki mən bu müharibənin tarixinin daha uzun olacağını düşünürəm. Amma hətta Putinlə Zelenski arasında baş verəcək görüşdə ən önəmli namizəd şəhərlərdən birinin İstanbul ya da Ankara olacağını düşünürəm. Siz dediniz ki, mən Rusiya-Ukrayna müharibəsinin uzun çəkəcəyini düşünürəm. Biz 2023-cü ildə bu münaqişənin hansı fazasında olacaq? Aha, könül istərdi ki, münaqişə tez bitsin. Çünki müharibələr istənilən halda bütün dünyaya təsir göstərən bir prosesdir. Özdə bu müharibə pandemiya kimi çox çətin iqtisadi, siyasi bir kataklizmdən çıxmış bütün dünya üçün yeni təhdidlər formalaşdırır. Özəlliklə bugün enerji məhsulları və qlobal inflyasiyanın səviyyəsinin hədsiz yüksəlməsi, yoxsulluğun, aclığın artması, eyni zamanda qlobal ekoloji problemlərə qarşı bütün dünyanın vahid mövqe qoymaqla bağlı ortada olan bir çağırışları var və hesab edirəm ki, artıq hər kəs o qədər siyasi proseslərə, belə deyək də, xırda imperialist maraqlara qurban ediblər ki, bütün hər kəs, bütün yer kürəsini düşündürməli olan məsələlərlə bağlı təəssüf ki, ortaya mövqe qoymurlar. İndi mən burada efirin vaxtı azdır, mən bəzi statistik rəqəmləri söyləmək istəmirəm, amma həqiqətən mən hesab eləyirəm ki, siyasətdən də daha üst olan və əslində bütün siyasətçilərin ortaq müdaxiləsini tələb edən çox ciddi ekoloji problemlər bizi gözləyir və hesab edirəm ki, biz çox gec qaldıq bu məsələ lərə qarşı ortaq mövqe ortaya qoymaqla bağlı. Və bütün bunlar olan yerdə əlbəttə ki, müharibənin olmağı əslə arzu edilən deyil, özəlliklə Rusiya kimi nüvə arsenalına və nüvə təhdidinə malik olan bir ölkənin tərəflərdən birini təmsil etməsi. Amma biz görürük ki, Rusiyanın aqressiyası dayanmır. Ukraynaya HIMARS-lardan sonra patriot sistemləri artıq verilməyə başlanıbdır. Yəni müharibənin dağıdıcılığının artmağı üçün hər iki tərəfdən də olan belə deyək də, o baskılar və eyni zamanda nümayişlərin sayı çoxalır. Ona görə mən 2023-cü ilə ara-ara mərhələli şəkildə aktiv müharibə dövrünün davam edəcəyini düşünürəm, amma bütövlükdə, baxın, adi Azərbaycanla Ermənistan arasında, yəni bu iki ölkənin sahəsi, ərazisi, əhalisi Ukrayna və Rusiya ilə müqayisə edilmir, deyilmi? Yəni bu baxın 30 ildən çox bir müddət dövründə davam elədi. Ona görə mən hesab eləyirəm ki, bu müharibənin aktiv fazası atəşkəs dövrü ümumiyyətlə post müharibə dövründə siyasi və diplomatik münasibətlərin bərpa edilib edilməməyi məsələsi, bunların müzakirəsi çox uzun illərə sirayət edəcək və indiki hətta Ukrayna və Rusiyanın indiki Z nəslinin belə görməyəcəyi bir dövrdə bəlkə bu münasibətlər nə vaxtsa normallaşacaq. 2023-cü il Rusiya-Ukrayna müharibəsi dövründə həm aktiv fazaların, həm pauzaların olduğu bir dövrü xarakterizə edəcək, amma tövlükdə 2023-cü ildə daha dağıdıcı, daha qlobal və belə deyək də, bir çox ölkələrin qoşulduğu bir müharibənin də baş verəcəyini açıq mən düşünmürəm. Aydındır, qayda ölkəmizə və Qafqazdan bir okeanın otayına, Amerikaya bir körpü salaq. Siz necə düşünürsünüz? 8 aydan çoxdur ki, Amerika Birləşmiş Ştatlarının Azərbaycanda səfiri yoxdur.
Səfir təyinatı niyə gecikir? Sizcə bu nə ilə əlaqəlidir? Bilirsiniz, ümumiyyətlə Amerika Birləşmiş Ştatlarının ən böyük yanlışlarından biri ondan ibarətdir ki, orada müxtəlif lobbilər müxtəlif çirkli pullar vasitəsilə siyasi sistemə təsir göstərə bilirlər. Bugün Amerika haqqında dünyaya təqdim edilən siyasi şəffaflıq və s. bunlar hamısı görüntüdən başqa bir şey deyil. Mənim çox sevdiyim bir Amerikalı tədqiqatçı var, Rebecca Steffov. Amerika, məsələn, onun ABŞ universitetlərində təhsildə onun materiallarının, kitablarının tədrisinə icazə vermir. Baxın, demokratiyadan, fikir pluralizmindən, dünyaya siyasi azadlıqlardan bəhs edən ABŞ, öz içərisində sistemi təqdim edən Steffov və ümumiyyətlə onun timsalındakı bütün mediatik və siyasi solun fəaliyyətini qısıtlamağa çalışır. Bugün Amerikada səsini çıxarmağa çalışan bütün sosialistlər və solçular ciddi şəkildə təzyiqlərə məruz qalır. Niyə? Çünki oturuşmuş klassik bir demokratlar, respublikaçılar, iki sağçı qütb var və Amerikadakı solçu siyasi istəklər baskılanır. Bunu niyə gətirdim bu misalı? Onun bütün əsərlərində görünür ki, Amerikadakı siyasətçilər çox rahat şəkildə belə deyək də illegal fəaliyyətlərin, biznes korporasiyalarının təsiri altına düşə bilirlər. Dəfələrlə Azərbaycanın səfir təyinatlarında bu problemlərlə üzləşmişik. Matthew Braizanın ölkəmizə səfir təyin olunmaq ərəfəsində yenə eyni problemlər olmuşdu. Çünki niyə? Frank Pallone, Robert Menendez kimi kongresmenlər var ki, onlar Aram Hamparyan və ANKA dediyimiz Amerika Erməni Milli Komitəsinin təsiri altındadırlar. Biz bunu uydurmuruq, özümüzdən çıxartmırıq. Azərbaycana səfir təyinatlarının qarşısında duran bu adamların hamısının sosial media hesablarında, rəsmi saytlarında Amerikadakı erməni lobbisinin, diasporasının üzvləri ilə qolboyun fotoları var. Və daim həmin oradakı erməni lobbisinin təsirləri ilə Azərbaycan və Türkiyənin əleyhinə bəyanatları verən, ümumiyyətən Amerikan dövlətçiliyini belə deyil, ancaq öz ciblərini fikirləşən adamlardır. Ona görə səfir təyinatında müəyyən ləngimələr var, amma mən hesab edirəm ki, əvvəl-axır onsuz da Amerika Azərbaycana səfir təyin edəcək. Hər halda səfir təyin etməsə belə, yəni qısa bir müddətdir, çünki səfirliksiz qalası deyil ki, hətta dünyanın elə ölkələri var ki, orada demək olar ki, illərlə səfir deyil, oradakı belə deyək də diplomatik işləri müvəqqəti işlər vəkilləri həyata keçirib. Azərbaycanda da hələ ki Amerikanın belə deyək də Amerikanın viza məsələləri və digər məsələləri buradakı müvəqqəti işlər vəkili həyata keçirir və yəqin ki, bütün o erməni fələs kongresmenlərin təzyiqlərinə baxmayaraq ABŞ-ın Azərbaycana səfir təyinatı yay aylarına qədər gerçəkləşəcək. Ən azından mən elə güman edirəm. Günlərdə Amerika Dövlət Departamentinin sözçüsü Ned Price'ın maraqlı bir bəyanatı oldu və o bildirdi ki, Vaşinqton Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması şərtlərini diktə edə bilməz. Məli. Və üstəlik İrəvanın əvəzinə Bakı ilə danışıqlar apara bilməz. Siz bu Price'ın olduqca bu maraqlı bəyanatını necə şərh edərdiniz? Ned Price'ın bu bəyanatı əslində Amerikanın həm də bir növ Ermənistana qarşı belə deyək də narazılığıdır. Yəni artıq Amerikada bəlkə çobuz səslənəcək, boğaza və cana yığıldığını göstərir. Hesab edirəm ki, baxın, lobbinin orada kongresmenlər vasitəsilə dövlət departamentinə ciddi təsir elementləri var və ABŞ administrasiyası nümayəndələr palatasından və senatdan gələn o müxtəlif səslərin qarşısında bəzən acizlik nümayiş elətdirir və ona görə Ned Price'ın bu açıqlaması da təsadüfü sayıla bilməz. Bugün Paşinyan bir ayağı İranda, bir ayağı Rusiyada, bir ayağı Qərbdədir və deyək ki, Rusiya ilk növbədə Paşinyan hakimiyyətinin müəyyən o Sorosçu keçmişi və hələ də davam edən qərb imperialist dairələri ilə əlaqələrindən narahat idi. Artıq ABŞ da o narahatlığını ortaya qoyur. Və özü mən sizə bir söz deyim, Ned Price'in bu qədər kəskin danışmağına səbəb həm də son dövrlərdə Ermənistan hakimiyyətinin İranla apardığı danışıqlar, İranla əlaqələri genişləndirməsi, İranla hərbi sahədə əməkdaşlıqla bağlı verdiyi mesajlardır ki, bu da ABŞ-ı narahat eləyir və Ned Price'in bəyanatında da biz bu narahatlığın o sətiraltı belə deyək də işarə artılarını da hiss eləyirik. Amma istənilən halda Amerika Birləşmiş Ştatları da ATƏT Minsk qrupunda 30 il boyunca təmsil olunubdur və mən dünən ABŞ-ın ATƏT Minsk qrupundakı keçmiş sədri James Warlick'in Amerikanın səsinə verdiyi geniş müsahibəsini oxudum və orada da açıq şəkildə etiraf var idi ki, ABŞ-ın proseslərə təsir imkanları geniş olsa da, belə deyək də, ABŞ bir addım daha çox irəli addım atmaq istəmir. İndi biz bugün ümid edək ki, belə deyək də,
ABŞ'ın vasitəçiliyi ilə bilirsiniz, Blinken'in özellikle moderatorluğu altında bir neçə dəfə Xarici İşlər Nazirlərinin görüşü olubdu. Blinken dəfələrlə Cənab Prezident İlham Əliyevə zənglər eləyibdi. Amma ABŞ'ın Rusiyadan fərqli bir mövqe qoymağı və ümumiyyətlə Ermənistanın haqsız tələbləri qarşısında hansı mövqe qoyduğu hələ bəlli deyil. Məsələn, ən azından artıq bir aya yaxındır ki, yüzlərlə adam ekoaktivist orada ekoloji tələblərlə aksiya keçirirlər. Amma tək ABŞ Dövlət Departamenti Fransadan və yaxud da digər erməni pərəst dairələrdən fərqli mövqe ortaya qoymur. Amma istənilən halda münaqişə və ümumiyyətlə iki ölkə arasında münasibətlərin tənzimlənməsinin bir siyasi mərkəz tərəfindən idarə edilməməyə prosesi baş verir ki, bu çox önəmlidir və ABŞ-ın prosesdə olmağı həm də Rusiyanın tək başına bu bölgədə ölkələr arası münasibətlərdə patronajlıq göstərməyinin qarşısında bir buferdir. O baxımdan mən hesab edirəm ki, ABŞ-ın daha çox fəallıq göstərməyi labüddür və yəqin ki, 2023-cü il bu baxımdan daha xarakterik il olacaq. Müşahidə edirsiniz də bu cür siqnallar əvvəllər qeyri-rəsmi şəkildə göndərilirdi, indi açıq şəkildə ifadə edilir və mən düşünürəm ki, siz bir qədər əvvəl də düz vurguladınız ki, burada kənar təsirlər də var, xüsusilə də İranın təsirli. Sizcə bu cür soyuq duşdan sonra biz ermənilərin yanaşmasında hansısa bir dəyişiklik müşahidə edəcəyik mi bunun ərzində? Biz siz ermənilərin yanaşmasında bir saatdan bir dəyişiklik müşahidə edilir. Tutaq ki, Nikol Paşinyan və onun hakimiyyəti, məsələn, hadisələrin beynimizdə bir xəritəsini çizaq. 2022-ci ilin əvvəlində daha sülhə bağlı pozitiv fikirlər səsləndirir və sanki bir ara artıq Ermənistan hakimiyyəti əlin ayağını kənara çəkdi. Ümumiyyətlə, Xankəndi və ətrafında yaşayan ermənilərin Azərbaycanla danışıqlar aparmalı olduğunu vurguladı və s. Yəni, belə deyək də, daha barışdır. Aracı mövqədən çıxış eləyirdi. Sonra nə baş verir? Paşinyan İrana gedir, qayıtdıqdan sonra bir açıqlama verir. Fransaya gedir və yaxud da Makronla görüşür. Üzr istəyirəm. Ondan sonra tamam başqa bir rakustan açıqlama verir. Ona görə yəni Ermənistandan nəyənki önümüzdəki il? Ümumiyyətlə, mən hesab eləyirəm ki, hər saat baş dəyişiklik gözləmək olur. Çünki Ermənistan oturuşmuş siyasi institutları olmayan dövlətçilik tarixi, kifayət qədər kövrək olan müstəqillik elementləri tam formalaşmamış bir ölkədir və özəlliklə burada Ermənistanın özünün də o tarixdən və keçmişdən gələn doğru dürüst idarə etmənin olması, xalqın həmişə faşist və irqçi ideologiyalarla real dövlət idarə etməsi kultundan uzaqlaşması, diplomatiyadan kənar təsadüfü adamların, canilərin əvvəl hakimiyyətdə olub, indi də tamamilə meydanlardan gələn ümumiyyətlə siyasi prosesləri düzgün dəyərləndirməyən adamların hakimiyyətdə oturmağı prosesin Ermənistan üçün faciəvi nəticələrlə yekunlaşacağını söyləməyimizə əsas verir. Amma istənilən halda mən hesab edirəm ki, 2023-cü il Azərbaycanın qalib tərəf kimi diktə etdiyi şərtlərin yerinə yetirilməyə baxımından xarakterik olacaq və cənab prezidentin yeni il mesajında biz bunun bir daha təzahürlərini gördük və duyduq. Amma düşünürəm ki, Price'ın bəyanatında müəyyən çalarlar var idi. O çalarlardan biri də bu idi ki, o Ermənistana sanki bir mesaj göndərirdi ki, siz məsələni həll etməyə çalışın. Azərbaycanla birbaşa danışıqlarda. Əgər etməsəniz, Azərbaycan bunu başqa tərəflərlə razılaşdıracaq. Yəni, bilirsiniz, açıq şəkildə mən hesab eləyirəm ki, ABŞ bugün Paşinyanın verdiyi sözləri yerinə yetirməməyindən narazıdır. Yəni, artıq ABŞ da görür ki, Ermənistandakı siyasi institutlara əsla və əsla güvənmək olmaz. Yəni, burada təbii ki, İranla Ermənistanın əməkdaşlığı, Hindistanla müxtəlif formalarda əməkdaşlıq etməyə cəhd etməsi və bütövlükdə bugün Paşinyan, Armen Qriqoryan və digərlərinin timsalında nə qədər Rusiyaya qarşı güya görüntüdə bir demarş olsa da, hər kəsə bəllidir ki, Ermənistanın bugün əsas dayağı Rusiyadır, Ermənistanı ayaqda tutan ölkə Rusiyadır və Amerika Birləşmiş Ştatları da Paşinyanın meydanda olduğu dövrdə, yəni belə deyək də, hakimiyyətə gəlməmişdən əvvəl çızdığı siyasi portretlə indiki siyasi portretin üst-üstə düşmədiyini yaxşı başa düşür və ABŞ həm də yaxşı anlayır ki, Ermənistanın Rusiyanı kənarlaşdırma və qovacaq bir potensialı mövcud deyil, amma Nikol Paşinyanın da Rusiya ilə məsafə saxlamaq üçün heç bir addım atmamağını da ABŞ yaxşı fərqindədir və həm də qeyd edirəm ki, Amerika Birləşmiş Ştatları Azərbaycan kimi bir partnyorunu artıq Ermənistan kimi oyuncaq bir dövlət qarşısında çox da incitmək istəmir. Tural müəllim, təşəkkür edirəm. Mən təşəkkür edirəm, çox sağ olun. Üçün və bu maraqlı müzakirədə iştirak etdiyiniz üçün. Əziz dinləyicilər, sonda hava haqqında məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Hidrometeorologlarımız xəbər verir ki, Bakıda və Abşeron yarımadasında bir neçə gün davam edən mülayim hava şəraitindən sonra yanvarın 8-dən başlayaraq
Hava şəraitinin dəyişəcəyi, yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 10-12 dərəcə aşağı enərək gecə 1-3 dərəcə şaxta, gündüz 0 dərəcəyə yaxın olacaq. Yanvarın 8-i axşamdan 12-sinə dək yolların buz bağlaması ehtimalı var. Hidrometeoroloqlarımız onda deyir ki, yanvarın 7-si axşamdan ölkə ərazisində də hava şəraitinin dəyişəcəyi, qar yağacağı gözlənilir. Əziz dinləyicilər, havanın necə olmasından asılı olmayaraq, mən sizə xoş həftə sonu istirahət arzulayıram və bildirmək istəyirəm ki, özünüzə yaxşı baxın, özünüzü soyuqdan qoruyun. Gələn həftə görüşmək ümidi ilə gecəniz xeyirə qalsın, sağ olun.